Salam dostum. Videoma xoş gəldin. Bu gün səninlə birlikdə Instagram takipçi necə vururlar onu sənə göstərəcəm. Bir də artıq belə bir xatırlatma edeyim. Heç kim artıq takipçi vurmuram. Yəni aramda söz söhbət düşdü bir izləyicimizlə e, vurduğum takiplər dedil düşür. Yəni mən heç kimə garanti vermirəm o takiplər düşüb düşməyəcək. Yəni zəhmət olmasa bundan sonra e, DM-də heç kim yazmasın mənə takip vur. Qalan o 4 nəfər edə takip vurub Artıq, ə artıq özümə takip vurmağa daha çox yönələcəm. Bu gün sənə 2 dənə işlək göstərəcəm. Ə, .com, .com, .com sizə göstərəcəm. Keçək sizə. Sitələrimiz myinfollower.com, takipcimix.com, qramtakips.com-dur. Bu gün sizə takipçi vuracağım insanları göstərərəm. Dediyim kimi vuracağam. Kumandar gözəlik. Görün məni əgər follow eləyirsə, dostumuza follow vuracağam. Qalan o iki nəfərə də gələn videoda follow vurub artıq özümə follow vuracam. Yəni dediyim kimi heç kimə yaxşılıq yoxdur, uşə. Yəni bunu bildim. A, dostumuz deyəsən adını dəyişmişdi. Əgər səhv eləmirəmsə. Dəqiqə. Ay dostumuzu tapdım. Məni takip eləyir. Plusdakı 2736 takipçisi var. Tükenmiş bir yazardır adı. İndi bizə bir fake hesab lazım olacaq. Yəni o bir səhifə göstərim, o bir də Z Qariban altdan xətt belə bir Instagramı var, kullanıcı adı var. Z Qari Pam Astana. Yox, tapa bilmədim onu. Bir dəqiqə. Kita də bu izləyicimizdir. Tükenmiş bir yazar və bu izləyicimizə takipçi vuracam. Bunun da 100 89 takipçisi var. Daxil oluruq altdə sizə verdiyim linklərdən myinsfollower.com Baxın, gördüyünüz kimi bir dəfə siz üzünə basan kimi daxil olacaqdır. Daxil olmanı gözləyirik. Daxil olduq, bu xarda giriş yap bölməsinə basırıq. Və bura kullanıcı adımızı yazırıq. Bir dəqiqə, hə, kull cool, fake-in adına baxım. Və parolumuzu bura daxil edirik. Daxil etdikdən sonra Mine Follower giriş bölməsinə bir dəfə basırıq. İndi panelimizə giriş eləməyin gözləyirik. Giriş burada gördüyünüz kimi bir dəqiqəyə qədər uzaya bilər. Gördüyünüz kimi artıq tuls yazdırsa girir. Girdi. Buradan takipçini göndər, yüz bölməsinə bir dəfə sıxırıq. Və bura takipçi göndərəcəyimiz insanın adını yazırıq. Nədir? Hayiq Liktar altdan xətt ideas. Yazaq bura Hayiq likter altdan xətt id yaz. Planici bul, yəni find user-a bir dəfə sıxırıq. Görək şəkli falan birdisə, follow-umuzu göndərək. Gözdəyirik. Bəli, tapdı. Belə şəkli də inidir. Burdan user follow user follow göndərməyə sıxıram və takipçi krediniz gördüyünüz kimi burada Hər ıı, saat başı yenilənir. Hər saat 100 follow qazanırsınız. Və burdan işləməni başlat yerinə sıxırsınız. Baxın, gördüyünüz kimi səhifəmizi takipdə qalan qaydədən yaxın zamanda takip etdirlər. Hər saat 500 olaraq yüksələcəkdir. Yəni planın səviyyələrini takip eləyisiniz. Biraz reklam kimi çıxdı. Əvəzində 500 kredit olaraq yüksələcək. Gözləyirəm. İndi followumuz keçsin 189 follow var gördüyümüz kimi görəniləcək olacaqdır. Bir də dostlar YouTube kanalıma abunə olub like atmağı unutmayın, xahiş edirəm. Yəni əziyyətimin qarşılığını görmürəm. Yəni abunə azdır amma baxış çoxdur, maşallah. Yəni minnətdar eləmirəm, sadəcə abunə olun, xahiş edirəm. Yəni burdan gəlib öz üzərcə canlı yayını izləyici. Takipçi o 98-i göndərdi, dostlar. Tam tamına 98 takipçi gəldi, gördüyünüz kimi. 98 takipçimiz başarlı, 2 takipçimiz də gələcəyidir və ya gəlməyəcəyidir. Yəni o orada 100-ün 100-ü də gəldi, gördüyünüz kimi takipçi göndər, istifadəçi adı 100. Bura cəmi 10 fake ilə girib 1000 follow eləyə bilərsiniz. Çox babat bir şeydir. Keçək artıq ikinci saytımıza. Məsələn, buradan bir güvənli çıxış edeyim. Super saytdır. İkinci sayt takipçim x.com-dur. Yuxarıdan giriş yazıb fakeimizin adı və parolunu yazırıq girəndən sonra Yusifov lovun üstünə bir dəfə sıxırıq və adımızı yazırıq. Anımız nədir? Tükenmiş bir yazar. Yəni belə yorucu adlar olmasa yaxşı olar. Tükenməz bir yazar yazıb kollarınızı bula basırıq. Tapdı bir dəqiqə. Bəli, adını tapdım. Çaşıb tükenməz yazmışam Azərbaycança. Təqibçilərsə 50 yazıb göndərməyi başlatacaxıram. Əgər 100-dürsə 50 eləyim, 50-dsə 25 eləyim belə. Təqibçilər gəlməyin gözləyirik. Burdan gəlib özünüzə video baxışı, ə, qayd etmə, story, comment, like falan, yəni hər şey divjen eləyə bilərsiniz. 1-in göndərdi Nexulikan Instagramı. Yəni burada yazacaq gördüyünüz kimi 43 belə-belə göndərir. Burada yazacaq ki, takipçilər qalmadı. Onda isə ə, basırıq bir dəfə səhifədən çıxış edirik və səhfəyə təzədən girib həmin feyklə giriş edirik və sonra gəlib takipçimizi vururuq. Gördüyünüz kimi takipçilər hamısı gəlir. Gördüyünüz kimi izləyirsiniz, yəni heç bir şey yoxdur burada sizdirsiniz 2k 730 nəsa follow var idi. Baxım, indən baxım 2k 736 follow var idi. Görüm axırda nə qədə follow atmışıq. Yəni hər video hesablayıram. Bu videoydan yaddımdan çıxsa hesabla hesblaya bilməyəcəm. Gördüyünüz kimi 50-sini, 50-sini də atacaq fikrimcə. Gördüyünüz kimi 31 dənəsi qalıb artıq. E, Getməyin gözləyirik. Burada 5 yazır gördüyünüz kimi. Yəni göndərir yavaş-yavaş. Artıq 20-sini göndərdi. Artıq 20-sini göndərdi. Burdan çıxış eləyib e, 30 dəqiqə çərsdə qalıb 20-sini təzədən ata bilərsiniz. Çıxış eləyə üçüncü sayta giririk. qramtakipsi.com-a daxil olub burdan giriş yerinə giririk. Yəni orada giriş yazır, giririk ora. Və bura sentfold ver 100-ə bir dəfə sıxırıq və bura adımızı yazırıq. Tükenmiş yazara, takipçi az göndər e, az göndərmişdim, ona görə də bu takipin hamısın dostumuza göndərəcəm və göndərməyi başla çıxıram. 2662 follow oldu, artıq gözləyirəm indi. Burada da, da gözləyərək takipçilərini ata bilərsiniz. Gəl görək indi neçə takipçi atmışıq. 2k 736 followu var idi. Görürəm indi neçə followu olub dostumuzun. 2k 758 followlar hələ də gəlir fikrimizə. Bir dəqiqə gözləyək tam gəlsin. Yəni hələ takipçi gələcək. 2k 736, yəni hesablayaq bir dənə. 2 736 e, birinci yazak bunu Çıka 761 61 çıxılsın 2K736 tam tamına 25 follow atmışam yəni o birisinə əgər takipçi atmasaydım o birisi bunu atsaydım haradasa bir 136 falan olmuştur Hayk litleri yazakçı. ki hazırdır takipçiniz <laughs> hazırdır 100 follovatdim bunu hesablamaya gələ. Yoxdur. Nəysə dostlar, sağ olun, sağlamat qalın. Kanalı abunə olub like atmağı unutmayın.